bir nəfər var idi canımdan artıq. Hər kəsdən daha çox sevdiyim insan. Sanırdım heç kəsə dəyişməz məni. O isə dəyişdi, olduqca asan. Xəbəri yox idi, xəbərim vardı. Ancaq xəbərdardım xəyanətindən. Bir gündən zəng etdi, sanırdım məni axtarmaz ölüncə xəcalətindən. Gecdən gec telefonu açdım, dayandım. Sakitcə, səssizcə, görüm nə deyir. Dedi ki, nə üçün heç axtarmırsan? Belə soyuqluğun xətrimə dəyir. Salamsız, kəlamsız dedim, yastayım. Dedi ki, kim ölüb, tanıyıram mən. Yaxşı tanıyırsan, həmin insanı sən demə tanıya bilməmişəm mən. Ölən hisslərimdir, onun yasıdır. Sən mənə xəyanət edən gün ölüb. Bir də ki, sevdiyim insandır ölən. O sağdır, amma ki, mənim üçün ölüb. Kaş yaralayardım, vurardım məni. Adi bir yara tək keçib ötərdi. Təəssüf, zamanla sağalmır axı. Xəyanət ölümdən daha bətərdi. Ölsəydin, bu qədər etməzdi təsir. Bəlkə də səninlə mən də ölərdim. Ölməsəm, ən azı hər gün qəbrinə gül alıb səninlə görüşə gələrdim. Bir daha zəng etmə, axtarma məni. Bu gündən düşməni sənsən gözümün. Səni bağışlaram. Mən bağışlasam, qorxuram haqqına girəm özümün. Thank you.